Azərbaycan ordusunun Qarabağ döyüşlərindəki qələbəsinə həsr olunan, 5 hektarlıq ərazini əhatə edən və 44 günlük müharibə zamanı düşməndən ələ keçirilmiş hərbi qənimətlərin bir yerdə toplandığı məkan. Hərbi qənimətlər parkındakı eksponatların arasında Azərbaycan ordusunun azad olan ərazilərdə qənimət götürdüyü 2000-dən çox avtomobilin nömrə nişanları, müharibə cinayətləri, o cümlədən döyüş bölgəsindən uzaq olan ərazilərin raket zərbələrinə məruz qalması dinç sakinlərin qətllə yetirilməsi və yaralanması barədə faktlar. Azərbaycan ərazisinə atılmış İskəndər M raketinin qalıqları var. Eyni zamanda ərazidə İkinci Qarabağ müharibəsi zamanı qənnəmk götürülən hərbi texnikanın bir qismi, ümumilikdə 300-dən çox eksponat. O cümlədən 150-yədək -də ağır texnika, tanklar, döyüş maşınları, artilleriya qurğuları, Zenit raket kompleksləri, atıcı silahlar, hərbi nəqliyyat sərgilənir. Təqdim edilən eksponatlar arasında 10 səddən ibarət müdafiə sistemi, sığınacaqlar, hərbi kazarmalar, müharibənin gedişatı barədə məlumatlar var. Qazanılan tarixi zəfərin nümayişi baxımından xüsusi əhəmiyyət kəsb edən parkın ərazisindəki hər bir element demək olar ki, nadirdir. Bura oturacaqları, işıqlandırma sistemlərini və tullantı eşiklərini əlavə etmək olar. Çünki hərbi qəmlətlər parkında mövcud olan bu oturacaqlar Müxtəlif nööv sursat yeşiklərindən, zibil qutları, tank mermisinin barut atımının fütulyarından, işıq dirəkləri isə P55 markalı tank mermisinin gilizindən hazırlanıb Atılan bu addım eyni zamanda humanizmə çağırışı özündə ehtiva edir. Vaxtilə dinc sakinlərin ölümünə hesablanan bu mərmərlər indi ətrafı işıqlandıracaq. İnsanlığa qarşı olan sursat yeşiklərinin üzərində isə bura gələn ziyarətçilər dincələcək. Qaranlıqdan işıqlığa doğru gedən bu yolun təməlini isə Azərbaycan ordusu qoydu qeyd edək ki bura gələn hər bir ziyarətçiyə vətən müharibəsinin gedişatı barədə təqdim edilən eksponatlar Azərbaycanı zəfər qazandıran döyüşləri bir daha göz önündə canlandırmağa geniş imkan yaradır.